Qərb xəbər, təşəbbüs inkişafın təməlidir. ...97. yılda torpaq paylandı, mərhum prezidentimiz Heydər Əliyev tərəfindən. O vaxtı da şəxsən mən özüm orayı əkib biçirdim. 2015-ci ildə bu araya sərhəd çəkdilər, setka çəkəndə bizim torpağa qoydular Gürcüstan tərəfdə. Çəkdilər setkanın bayırdan. Şəxsən mənim öz torpağım, 2 hektar torpağım qalıb oydu. Gürcüstan sahəsində. Dolanışımız isim, bak belə dolar. Dolanışıq varmış, iş yox, güc yox. Qalmışıq boşda. Öyle de deyirlər kəndçi torpağını doğur. Kəndçinin mənim sahəsim yox. İş yerim yox. Torpağını da əlinə alırlar. Nə ilə dolanmalı, nə tər dolanmalı. Bir dəfə doğru istifadə eləmişim. Niyə? Milli ordunun vaxtında getmişik əkib becərmək deyirlər mina var burada. Buraya yaxın gəlmək olmaz. Onda qoymazlar. Anamadan sonra mina təmizlənəndən sonra da getmişik. Anama minanı təmizləyib tikanlı məftil çəkiblər. Gürcü ilə bizim aramızda. Məftili çəkəndə bizim torpaqlar. Mən 1 hektar 60 sot mənim torpağım var orada. Onun 30 sotu bərdə qalıb qanan o yüzden. 2015-ci ildən sonra biz oraya heç gedə bilmirik. 54 sotu da bir 15-20 sotu kəsib çıxan olduğu üçün də qalıb. Nə ona şərait yaratmalar əkək becərək, nə də ki, dövlət tərəfindən o torpaqlarımız bərpa olunur. Mən 97-ci ildən bizim o torpaqlar verilibdir. Verilən gündən həmin yerdə yerləşib milli ordu. Milli ordu yerləşən vaxtı, orada xidmət aparan vaxt, bizim mal, qara, heyvan gedib orada otlar kimi istifadə edilirdi. 2015-ci ildə deməli bu dövlətlər arası sərhədlərin delimitasiyası zamanı burada minalı ərazilər var. Bu ərazilərin təmizlənməsi üçün ANAMA deyilən bir təşkilat var. Bu ANAMA'nın torpaqların minalardan təmizlənməsindən sonra biz o torpaqlara konkret olaraq gedə bilmirik. Yəni o ANAMA hansı ərazini təmizləyib poliçka vurmuşsa, Dövlət Sərhəd Xidməti həmin yerlərlə həmin əraziləri Dövlət Sərhəd çəpərləməsi ilə çəpərləyibdir. Yəni ondan bəri biz dəfələrlə icra hakimiyyətində olmuşuq, prezidentə yazmışıq. Mən getmədiyimiz yer yoxdur, ancaq bir nəticə yox, hamı deyir düzələcək.